Yaxşığa farazlaw ol tauhid iyesinin halatı. Xarafatlıq ol müşriklerinin, münafıklarının halatı. Yaxşığa farazlaw ol hayırlı söz. Xarafatlıq ol da bulsa naşarğa yurau, ya indi kürünüş, ya indi tavuş bilen, nindir haber vaqıt urun bilen. Yaxşığa farazlaw yaxşıq əməllərdən bulup tura. Xarafatlıq kişi şirik, şulayq zur şirikkə də eylənərgə mümkin. Yaxşığa farazlaw Allah haqqında yaxşı uylaw. Xarafatlıq Allahqa qarata naşar uylar. Yaxşığa farazlaw kin kukrek, şatlıq hisi. Xarafatlıq naşarğa yuraw, tar kukrek, düşünkülük. Şuna görə gül yaxşığa farazla, həm bir qaşında xarafatlarğa birilib naşarğa yurama.